Bax, müəllimlərimiz, biz balacılığında məktəbə gedəndə deyirdi, gözləmə yox, müəllimlər yatır. Sizdən soruşmam, siz yatırsınız ümumiyyəcə. Deməli, Fatma xan, məsələ belədir. İndi bu günləri günaydın Azərbaycan mənə həsr eləyiblər. Suallarınızı verin. Həmişə siz verirsiniz, biz sizə verin. Tamaşaçılar da versin, verin suallarını. Deməli, mən ümumiyyətlə çox yatmağı sevməyən bir insanam. Doğulandan belə 2 saat, 3 saat. Və Allah elə gətirdi ki, bu əkizlər də mənə bənziyir. Səhər saat 6 tamam oldu, istəyir gecə 1-də yatsınlar, qalxırlar ayağa. Çox yatan insanlar Allah da sevmirə bilər. Bəli, saat 6-da dururam, uşaqlarımın yeməyini hazırlayıram və ondan sonra idmanıma gedirəm. Gündə ən az bir 3 saat idman edirəm. Yəni 3 saat idman? 3 saat. Gün ərzində 24 saatdə nə qədər yuxunuz olur? Yəni maksimum olanda 4-5 saat. O da maksimum, ha. Elə olur mən sabah. Bəs bu qədər, mən prost niyə görə soruşuram, mənə maraqlıdır ki, bax, xalqın maşallah olsun ki, yəni, maşallah. Yox, problemlərini həll edən insansız. Bax, burada əyləncədir, o veriş bir, çox çətindir. Yox, bu əyləncə, aysa, bir var ki, çox çətindir. Yəni, siz bir insanın, məsəl üçün, hansı işini düzəldirsə, amma siz bu boydana kağızların içində, cəmatın şikayətləri, o idman olmasa, istəhləri. Mən sizə bir şey deyim, mən həmişə düşünürəm ki, o idman olmasa, mən ölə bilərəm. Və bunu açıq deyirəm sizə. Çünki məni saxlayan, birinci mən elə, yəni, görün neçə illərdir də, 97-ci ildən də belə əməlli başlı idmanla məşğulamda, 97-ci ilə qədər də elə piyada gəzirdim, elə idman idi də, o vaxtı bilmirdim, bu idmandı. Çox sonralar indi insanlar çıxır yürüşə, pulumuz yox idi o. Sonra atam gil əziyyət çəkməsin deyə mən kilometrlərlə məsafəni oxuduğum universitetə piyada gəlirdim. Piyada gedirdim, piyada gəlirdim. Naxçıvanda da piyada gedirdim, piyada gəlirdim. Və bu da 6-7 kilometr, 10 kilometr o vaxtı bilmirdim. Ey, idman imiş demə bu. İndi imkanlı adam var. İmkanlı. Bu evimiz neçədir demə bu. Bu evimiz neçədir. 1.70. Ay maşallah. Bir də həkim var, mama həkimi də Afakan. Azadlıqdan bu olimpiyə qədər piyada gəlir səhərlər işə. Həkim sağlamlıq. Bəli, mən o vaxtı bilmirəm. 97-ci ilə qədər, yəni mən nə bilim, marşruta belə minməyə yəni belə pul, çünki birisiz çətin idi. Atamgil məcburi köçkün idilər. İmişlidə, çadır şəhərciyində onları incitməmək üçün, onlara heç nə deməmək üçün. Onda mən, siz də o köçmüsünüz də o ağır. Mən onda Naxçıvandaydı. Məndən sonra orada yəni onlar artıq. Bəli, Naxçıvan Dövlət Universitetində orada da piyada gedirdim. Orada da blokadada olan Naxçıvan, bu günümüzə şükür, həqiqətən o qədər çətinliklər görmüşük. Allah Azərbaycanı qorusun, ordumuzu qorusun, Allah şəhidlərimizə rəhmət eləsin, Allah ali baş komandanımızı qorusun ki, bugün bütün Azərbaycanda bugün rahat şəkildə gəzə bilirik, rahat şəkildə torpaqlarımız azaddır. Allah bu xoşbəxtliyi bizə çox görmüşsün. Allah şəhidlərimizə rəhmət eləsin. O, bəli, Allah şəhidlərimizə rəhmət eləsin. Yəni, Naxçıvanda da blokada da idi, yanacaq, çətin dönəmləri idi də Naxçıvanın. 90-cı, 92-93-cü illərdə mən orada təhsil aldığım dönəmi deyirəm. Orada da mən məcbur uydum, çünki mənim pulum yox idi. Birinci də bəzən heç nə tramva işləyirdi, nə avtobus işləyirdi. Ona görə mən Təbriz Qaçsinsası, Təbriz Otelinin yanından düz universitetə qədər piyada, oradan da piyada geri. Sonra gəldim Bakıya, Bakıda da bu dəfə. Nərimanovdan Bakı Dövlət Universitetinə, təsəvvür edin. Sonra, bəli, sahil metrosuna qədər. Ay Allah, dəyişik. Səhər tezdən dururdum, yuxudan. Səhər tezdən. Ümumiyyətlə, səhər yuxudan. Yəni, onda, indi deməm, indi sonradan gördüm ki, bu indi gəzintiymiş. 97-ci ildən də tenislə məşğul oldum. Böyük tenislə ən sevdiyim. Üzgüçülüyü sevirsiniz? Yox, ancaq tenis. O raketi əlimə alanda elə bilirəm dünya mənimdir. Və bütün problemlərim, bütün hər şeyi unuduram və dünyanın elə bir ölkəsində yoxdur ki, çamadanda mənim birinci növbədə odur. Çünki sevirəm. Və nə yaxşı da ki idmanı. Və sonralar son 6 ildir pilatesinə məşğulam. Ay Allah, pilates çox güzəldir. İndi arada yoga ilə. Yəni belə idman eləyin ondan sonra. Bəzən mənə deyir, sənin pulun var, sən getmirsən idman zalına. Əzir.
İdman pul tələb eləmir. Çıxırsan küçədə, o məhəlləndə, o tərəfə, bu tərəfə get, olur sənin üçün idman. Neyse.